arılar bal çəkir güldən, çiçəkdən. Çiçəyə vurğunam, gülə bağlayam. Muğam ocağında doğulmuşam mən. Mizram dilləndirən telə bağlayam. Nəfsimi qul etdim özümə hər an. Mənə hökm etməyə vermədim aman. Halal ruzu verdi mənə yaradan. Cadarlı, qabarlı ələ bağlayam. Bəzən öz özümdən uzaqlaşıram. Gedib son mənzilə yaxınlaşıram. Birdən çaylar kimi coşub daşıram. Dağlardan kükrəyən selə bağlayam. Bağımda bülbülüm gülüm olubdu. Bir şirin ləhcəli dilim olubdu. Gözəl ağdam kimi elim olubdu. Yurduma, yuvama elə bağlayam. Qiyaslı illərin ötür ahəstə. Vətən həsrətindən olmuşam xəstə. Laylam çalınıbdı seyyahın üstə. Anam laylay çalan, dilə bağlayam. Anam laylay çalan, dilə bağlayam.